Bizimlə birlikdə Real Partiyasının sədri Natiq Cəfərlidir. Natiq bəy, xoş gəlmişsiniz, xoş gördük. Xoş gördük, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Natiq bəy, elə bunun üzərindən başlamaq istəyərəm. Çünki çox danışırlar, amma ən sadə şəkildə biz də izahını istəyərik. Çünki bu təkcə Amerika və İranı maraqlandıran bir məsələ deyil, qlobal iqtisadiyyatı maraqlandıran bir məsələdir. İndi günlərdə elan edirlər ki, artıq ortaq bir məxrəcə gələ bilirlər. Nədir bu ortaq məxrəc? Yəni, fevralın 28-dən əvvəlki vəziyyətə qayıtmaq artıq tamamilə unudulurmu, yoxsa necə? Əslində doğrudan da maraqlıdır da, əgər bu müharibənin nəticəsində Hörmüzlə bağlı bu qədər böyük problem yaranırdısa və yarandısa, niyə onda müharibə başlayır? Bu, ona görə də mən düşünmürəm ki, burada İranın üstünlüyü ilə nəticələnən hansısa bir ciddi anlaşma ola bilər. Çünki bu, o zaman İranın bölgədə çox böyük dominantlığına səbəb olacaq. O zaman başqa ölkələrdə eyni qaydada öz ərazi sularından keçən gəmilərdən rüsum tələb etməyə başlayacaqlar. Başqa dar keçidlər də var. Bunun ən böyük örnəyi elə Türkiyədir. Məsələn, Türkiyədə boğazlar dünyanın ən vacib boğazlarından biridir. Amma orada bir anlaşma var. 30-cu illərdən bəri yürürlükdə olan bir anlaşma var ki, Türkiyə onlardan ciddi bir vəsait almır, ancaq xidmət haqqı alır. Yəni, bu nöqteyi nəzərdən Hörmüzün əgər gələcəkdə pullu keçid nöqtəsi olacaqsa, bu Amerika ilə İran arasında razılaşma olacaq. Oman sadəcə texniki rolunu oynaya bilər. Çünki çox maraqlıdır da, Hörmüzün bağlı qalmasından daha çox əziyyət çəkən ölkələr siyasında Amerika yoxdur. Amerikanın yeganə təsiri odur ki, neft qiymətləri qalxanda daxili bazarda benzin qiymətləri də qalxır və bu da narazılığa səbəb olur. Haqlı olaraq Amerika əhalisi avtomobil ölkəsidir. Hər ailədə ən az 2 avtomobil var. Onlar benzinin qiymətinin qalxmasından çox narahat olurlar. Çünki multiplikativ effektlə bu bütün ərzaq məhsullarından tutun da qeyri-ərzaq məhsullarına qədər qiymətlərinə, inflyasiyaya təsir göstərir. Amma birbaşa təsiri yoxdur. Amerika Hörmüz boğazından asılı deyil. Və Hörmüz boğazının belə deyim də, problemə çevrilməsində ən çox uduzan kimdir? Avropa Birliyi ölkələridir, Yaxın Şərq ölkələridir və Çin və İndoneziya, Malaziya kimi ölkələrdir. Əsasən də Çin. Və burada artıq biraz düşünməyə vadar edir insanı. Çünki Amerika Birləşmiş Ştatlarının institusional rəqibləri həm Avropa Birliyidir, həm Çindir. Çünki Avropa Birliyi ilə artıq o dostluq, qardaşlıq dövrü sanki arxada qalıb, artıq ciddi rəqabət var aralarında, fikir ayrılıqları da var ciddi şəkildə aralarında. Yəni, Hörmüz boğazında baş verən hadisələrdən bir növ həm Avropa Birliyinə, həm də Çinə təsir etmə imkanları əldə etdi Amerika Birləşmiş Ştatları. Çünki Hörmüz boğazındakı problem yaranan kimi İranın limanları blokadaya alınır, İrana gedib gələn gəmilər tamamilə sıfırlanır demək olar ki, və bu da ən çox Çinə təsir eləyir və Çin iqtisadiyyatına təsir eləyir. Körfəz ölkələrinə də ciddi ziyan dəyir. Təbii ki, Körfəz ölkələri də ciddi ziyan görən ölkələr siyasındadır və burada Hörmüzün bu qədər problemli olması gələcəkdə Körfəz ölkələrinin Hörmüzdən kənar marşrutların alternativləri axtarmağa başlayıb və bəzilərdə tapılıb artıq və bu da İranın əlini zəiflədən arqumentdir. Yəni, bugün Hörmüz vacibdir. 3 ildən sonra vacib olmayandan sonra İran nə ilə şantaj eləyəcək, nə ilə masaya təzədən oturmağa çalışacaq və bu nöqteyi nəzərdən müvəqqəti və situativ bir şəraitdən İran istifadə edərək danışıqlarda üstünlük qazanmağa, hansısa bir formada özünə yaxın olan, daha doğrusu özünə vacib olan məsələlərin həllinə çalışır. Bunlardan da ən vacibi nədir? Sanksiyaların götürülməsi, İran neftinin dünya bazarına rahat şəkildə çıxarılması. Burada da insanı düşündürən bir amil də var da. Sanksiyanı kim qoyub? Amerika Birləşmiş Ştatları. Bugün götürür. Sabah yenə qoya bilər axı. Sabah o boğazı İranla bağlaya bilər. İran da yenidən həmin boğazı... İranın əli daha güclüdür. Daha güclüdür, İranın əli də güclüdür. Əlbəttə və müvəqqəti olaraq, bəli, İran Hörmüz boğazından keçən gəmilərə təhdid yaratmaqla əslində müəyyən üstünlük qazanmağa çalışır. Amma burada da suallar yaranır da. Məsələn, Oman sularından keçən gəmilərə niyə hücumlar oldu? Natiq bəy, bunu aydınlaşdırmaq istəyirəm. Məndə də suallar kifayət qədər çoxdur. Biz bilirik ki, Hörmüz boğazı bir İran sahili var, bir də dediyimiz kimi Oman sahili var. Bəli. Orada ortada o dar keçid. Bəli, 33 kilometr. 33 kilometr dar keçid. Yəni, indiki halda bu razılaşma olmadan həmin gəmilər Oman sahilindən keçə bilməzdimi? Keçə bilərdi, amma İran orada 2 dənə gəmiyə, Singapur və Hindistan idi səhv eləmirəmsə, 2 gəmiyə hücum edir. Və hücum reallaşdıranda gəmi sığortaçıları və daşımacıları riskləri nəzərə alaraq
yükləri oradan daşımaq istəmirlər. Və fevralın 28-dən əvvəl Bəli. həmin ərazidən keçən gəmilər, deyək ki, İran sularından keçən gəmilər, onsuz da İranın nəzarətində deyildi. Qeydiyyatdan keçmirdilər məsələn, məlumat verilirdi. Məlumat ötürülürdü, bəli. Məlumat. Çünki indi də var ki, ən azından bizim nəzarətimizdə, qeydiyyatımızda olur. Yəni burada dəyişən bir şey yoxdur. Dəyişən bir şey olmayacaq. Dəyişən sadəcə olaraq rüsum olacaq. Rüsum məsələsi müzakirəsidir dəyişən. Müzakirəsidir. Hələ ki, bu da qəbul olunmayıb. Bu da qəbul olunmayıb, bəli. Və bu, bilirsiniz, burada da maraqlı tərəf nədir də? Əgər Hörmüz boğazı ilə bağlı bir konsorsiyum yaranacaqsa, bir şirkət təsis olunacaqsa Omanla İran arasında, burada artıq digər ölkələr üçün də örnək yaranacaq. Məsələn, Malayziya boğazı var, Tayvan boğazı var, oradan keçidlər var. O zaman Tayvan niyə o keçidlərdən pul almasın ki? Məsələn, bu da dünya ticarətinə çox ciddi və zərbə vura bilər. Əgər biz bundan öncəki dövrə qayıtsaq, müharibədən öncəki dövrə qayıtsaq, bilirsiniz ki, beynəlxalq dəniz hüququna görə 12 mil ərazi suları sayılır hər bir ölkənin. O da 20 kilometrdən biraz çox eləyir də, kilometrajla götürsək. Burada 33 kilometr ən dar sahə olduğuna görə bu dəniz hüququ işləmir. Çünki hər tərəfin 20 kilometrlik bir məsafəsi yoxdur ki, tam xətt çəkərək hərə öz ərazi sularında qala bilsin. Ona görə də 84-cü ildə səhv eləmirəmsə, belə bir qərar qəbul oldu. BMT-nin də iştirakı ilə İran inqilabı təzə olmuşdu. İraq müharibəsi gedirdi və orada da Hürmüzlə bağlı bu yeri gəlmişkən ilk problem deyil. Sadəcə indi informasiya dövründə yaşayırıq. Bir saniyədən sonra bütün məlumatlar dünyaya yayılır deyə biz elə bilirik ki, bu ilk dəfədir. İlk dəfə deyil. 80-ci illərdə də bu problem olub, 80-lərin ortalarında, sonunda da olub. Və o zaman bir qərara gəldilər ki, beynəlxalq sular elan olunsun, həmin o dar bölgə və oradan nə Omanın, nə İranın heç bir haqqı qalmasın və çox rahatlıqla gəmilər keçsin. İndi problemin də kökü onda durur ki, əgər beynəlxalq hüququ götürsək, dəniz hüququnu götürsək, hansı ki, bütün ölkələr ratifikasiya edib bir tək İrandan başqa yeri gəlmişkən dəniz konvensiyasını, o zaman orada bölgə aparmaq mümkün deyil. Yəni 20 kilometr, ən azı bir 40 kilometrlik məsafə olmalıdır ki, 20 kilometr ölkələr öz arazında bölsünlər. Ona görə məhz Omanla İran arasında danışıqlar gedir ki, məhz həmin dar bölgəni necə bölək? İndi də iki marşrut, alternativ marşrutlar təklif olunur. İranın üstünlüyü nədədir? İranın üstünlüyü ondadır ki, super tankerlər Oman ərazi sularından keçə bilmir. Niyə? Çünki dardır və dayazdır. İran tərəfi daha dərindir və super tankerlər, hansılar ki, məsələn 2 milyon barel neft daşıya bilir. Onlar Oman tərəfdən keçəndə belə deyək də 20 metr cəmi dərinliyi olduğuna görə ən dərin yerində, hətta quma batma təhlükəsi ilə üzləşə bilirlər. Amma İran tərəfi daha dərindir, oradan daha rahat keçə bilər və İran bunu üstünlüyə çevirməyə çalışır. Haqlıdırmı, haqsızdırmı? Öz məntiqi ilə haqlıdır ki, mənə hücum olub, təcavüz olub, mən özümü bu cür qorumağa çalışıram. Amma nədə haqsızdır? Bu president yaranmağına ona görə imkan verməzlər ki, o zaman beynəlxalq hüquqa, beynəlxalq dənizçiliyə, beynəlxalq marşrutlara yenidən baxmaq lazım gələcək. Bu da illərlə aparılan, təsəvvür edin ki, 45-ci ildən sonra ən azı bir 30 il aparılan danışıqlardan sonra beynəlxalq dəniz hüququ yarandı. 80-ci illərə yaxın yarandı bu. Bu yenidənmi bu danışıqlar gedəcək? Yenidənmi 200-dən çox ölkə razılaşdırılmalıdır müəyyən qərarlar? Ona görə də mən düşünmürəm ki, burada hansısa beynəlxalq hüquqlar, dəniz hüququndan kənar hansısa qərarlar qəbul olunsun. Amma nə baş verə bilər? O baş verə bilər ki, ekoloji problemləri nəzərə alaraq, digər problemləri nəzərə alaraq Omanla İran arasında bir konsorsiyum yarana bilər. Gəmi keçidlərin təhlükəsizliyinin və ekoloji problemlərin həlli üçün bir rüsum tətbiq oluna bilər. Necə ki, bunu Türkiyədə tətbiq eləyir, yeri gəlmiş ki, düz də eləyir. Məhz təhlükəsizliyi üçün. Həm təhlükəsizlik, həm də ekoloji. Çünki gəmilər çox ciddi öz israf etdikləri mazutun, o gəminin onu dənizə axıdırlar. Onu yenidən toplamaq lazımdır, emal etmək lazımdır. Amma mən düşünürəm ki, belə bir konsorsiyum yaransa, biz Oman görməliyik, amma ABŞ oxumalıyıq. Yəni də bəllidir ki, Omanın üzərində təsir gücü. Çünki Amerika Birləşmiş Ştatları və bu da Amerikaya sərf eləyir. Niyə sərf eləyir? Çünki Amerikanın doktrinası dəyişib. Amerikanın əvvəlki doktrinası dünyanın tam nəzarətdə saxlamaq idi. Hər yerdə öz gücünü göstərmək idi. Bu çox bahalı layihə idi. İndi buna ehtiyac yoxdur. Həm texnologiyalar dəyişib, həm dünya dəyişib. İndi dünyanın əsas keçid nöqtələrinə nəzarət etməklə beynəlxalq gəmi dənizçiliyi və yük daşımalara həm quruda, həm dənizdə nəzarət etməklə yeni bir strategiya yaranıb. Bunun əvvəlki Monroe doktrinasına geri dönüş kimi çox zaman səsləndirirlər. Hətta yarı zarafat, yarı gerçək bunu Monroe doktrinası, Donald Trump'ın adına bağlayaraq söyləyirlər. Bu da nədən ibarətdir? Yəni Amerika qitəsi bizimdir.
Ora heç kimi buraxmırıq. Necə ki, Venezuelada, Kubada, hətta Qırlandiya ətrafında baş verənləri biz gördük. Ora heç kim girməyəcək. Süveyş kanalı ilə yeri gəlmişkən məsələ həll olundu. Çin orada çox böyük təsirə malik idi. Artıq bir ildir Çinin bütün təsirləri sıfırlanıb və Panama dövlətinin ali məhkəməsi Çinlə olan bütün müqavilələri ləğv elədi. Yəni bu bizimdir, Amerika ilə deyir. Dünyanın müxtəlif keçid nöqtələrinə də, istəyir qurudan olsun, istəyir dənizdən olsun, nəzarət etmək istəyirik. Bu doktrina çərçivəsində İranla məsələnin bu qədər uzanması məntiqlidir. Yəni, nə qədər də Amerikanın imicinə pis təsir göstərsə də, bəzi hallarda hətta Amerikanın belə deyək, nüfuzuna xələl gətirsə də, amma doktrina olaraq buna uyğundur. Əgər doğrudan da sonda belə bir konsorsiyum yaranacaqsa, Oman və İran, Amerika adından Oman ora nəzarət edib, hansısa bir rüsum tətbiq eləyəcəklərsə, bu Amerikanın işinə gələcək. Çünki istənilən halda Hörmüz boğazına belə nəzarət həm Çinə, həm Avropa Birliyinə müxtəlif məsələlərdə diktə etmək imkanı verəcək. Amma bunun əksi də var. Bayaq da qeyd elədiyim kimi, Hörmüz boğazı bu qədər problemə çevrildisə, onun alternativləri getdikcə daha çox artacaq. Sizin dediyinizdən belə nəticə çıxarmağım doğru olarmı? Yəni, hər iki tərəf qalib çıxır onda. İran da, Amerika da. Win-win. Biz klassik anlamda qalibiyyət axtarırıqsa yoxdur. Yəni, Amerika Oman üzərindən nəzarət etmiş olacaq. İran da ən azından. Bəli, amma burada bir məsələ də var da. Burada klassik anlamda müharibə olmadığına görə heç kimin paytaxtını tutmur, heç kimin paytaxtından bayraq asmır, necə deyərlər. Burada klassik qalibiyyət məsələsi yoxdur. Burada maraqların biz müqayisə eləyə bilərik ki, maraqlarda kim önə çıxdı. Bu nöqteyi nəzərdən Körfəz ölkələri ən çox uduzandır. Yəni, udanın mübahisələndirmək olar, İrandırmı, yoxsa Amerikadır mı? Amma uduzan dəqiq Körfəz ölkələridir. Körfəz ölkələri həm öz iqtisadi olaraq ciddi, belə deyək, ziyan çəkdilər, həm də imic olaraq ziyan çəkdilər. Məsələn, Birləşmiş Ərəb Əmirliyi dünyanın ən təhlükəsizlik ölkələrindən biri sayılırdı. Dubay güvənli liman sayılırdı, istəyir investisiyalar üçün, istəyir dünya ticarəti üçün. Amma bu imic zədələr, hətta daşınmaz əmlakın 30-40% ucuzlaşdığı da Birləşmiş Ərəb Əmirliyində söylənilir. Yəni, bu nöqteyi nəzərdən uduzan dəqiq bilinir. Uduzan Körfəz ölkələridir, Avropa Birliyidir, Çindir. Amma udan Amerikadır, yoxsa İrandır, burada təbii ki, hərənin öz baxış bucağına da bir çox məsələlər bağlıdır. Dediyiniz kimi, hələ ki bu müqavilə belə bir razılıq əldə olunur, ən azından sadəcə olaraq müsbət mesajlar var. Razılıq olarsa, həmin ərazidən, məsələn, gəmilərin keçidən təhlükəsizliyin qarantisi Səpa, Oman, yəni bu ikisi mi olur? Yox, Amerika Birləşmiş Ştatları da öz qoşununu oradan çəkməyəcək. Çəkməyəcək. Bu razılıq çərçivəsində Amerikanın qoşunları da blokadası davam etmiş olacaq. Bəli, çünki istənilən halda, çünki əgər elan olunsa belə 60 günlük bir müddətdən söhbət gedir də. Yəni, ən azından 60 gün Amerika Birləşmiş Ştatları ordusu orada olacaq. Çünki istənilən anlaşma pozulanda İrana nə təsir eləyir? İrana raket zərbələrindən daha çox öz limanlarının blokadası təsir eləyir, açıq. Çox ciddi şəkildə təsir edir, iqtisadi olaraq boğulurlar. Bir tək neft məsələsi deyil. Yəni, Amerikanın tankerləri orada qalacaqsa, blokada davam etmiş olacaq hazırda İran. Əgər razılaşma olacaqsa, İran gəmilərinin keçməsinə artıq maneə yaradılmayacaq. Əgər razılaşma pozulanda yenə İran limanları blokadaya alınacaq və hər həftə son Statkomun açıqlamaları oydu ki, 40-dan çox gəmini saxlayıblar. Bilirsiniz, İranda bir tək neft satılması məsələsi deyil axı. Bəli, Hörmüz boğazı İran neftinin 90%-ni Hark adası vasitəsilə dünya bazarına çıxardır. Amma İran ticarətinin 78% də Hörmüz boğazı vasitəsilədir. Yəni, orada Bəndər Abbas və digər limanlar vasitəsilədir. Onlara mal gəlməsə, mal getməsə həmin limanlardan İran iqtisadiyyatı zaten ağır durumdadır, zaten çətin durumdadır. Getdikcə də boğulmağa başlayır. Və İrana ən böyük təsir vasitəsi, bir çox analitiklərin də fikri ondan ibarətdir ki, raket zərbələrindən daha çox məhz dəniz blokadası təsir göstərir. Yəni, bu Amerikanın maraqlarına əslində hesablamış bir addım deyildirmi? Hazırda blokada şəraitini davam etdirir. İran iqtisadiyyatını daha da çöktürürdü. İstədiyi daxildə etirazları qaldıra bilərdi. Yəni, bu əslində İran istiqamətində Amerikanın hədəfə çatması üçün bir fürsət idi. Mən sizdən razıyam, amma bir məsələ də var da. Biz Amerikanın, belə deyək də, və ümumiyyətlə institusional qərbin davranışlarını zamanla ölçməyə çalışırıq. Öz arşınımızla, necə deyərlər, ölçməyə çalışırıq. Onlar çox uzun müddətli proyeksiyalar edə bilirlər. Bəlkə də gücləri ondadır. Yəni, bəzən 15 illik, 20 illik, 25 illik bir proyeksiya qura bilirlər və onlar üçün bugün məsələnin həlli
önəmli deyil. Siz elə bayaq Vensin açıqlamasını da sitat olaraq gətirdiniz ki, İsraillə məsələn maraqlarımız bəzən üst-üstə düşmür. Elə üst-üstə düşməyən əsas məqamlardan biri də məhz İran məsələsidir. Orada məqsədlər fərqlidir. Məsələn, İranda rejimin dəyişməsi, yeni hakimiyyətin formalaşması İsrailə lazımdır ki, təhlükəsizlik nöqteyi nəzərindən bir dəfəlik bu məsələyə son qoyulsun. Amma Amerika bu əksinə, heç bunda maraqlı da deyil. Çünki əslində sanki başda da maraqlıydı da edə bilmədikləri üçün artıq razıyam, amma ola bilər ki, opsiyalar, o seçimlərdən biri oydu ki, alınsa alındı, lap yaxşı. Alınmasa bu bizim üçün önəmli deyil. Nəyə görə önəmli deyil? Çünki İranın bir təhlükə mənbəyi kimi orada qalması Körfəz ölkələrini sözə baxan edir. Körfəz ölkələri sözə baxan olmalıdır, Amerikanın sözünə daha çox baxmalıdır. Bunun üçün İranın orada qalması da vacibdir axı. Hətta İsrail üçün də vacibdir. O mənada ki, yəni İsrailin də müəyyən dərəcədə Amerikadan asılılığını artırmaq üçün İran təhdidinin qalması Amerika Birləşmiş Ştatlarının işinə yarayır. Və bu nöqteyi nəzərdən baxanda bu müharibə, ümumiyyətlə bu konflikt çox şaxəlidir. Və çoxlu laylar var. Yəni onlarla bəlkə də lay var, bir-birinin üstlərinə yığılır. Burada Çin məsələsi var, Avropa Birliyi məsələsi var, Fransa məsələsi var. Məsələn, bu anlaşmada ən maraqlı cəhətlərdən biri, indi Hörmüzlə yox, ümumiyyətlə İslamabad sazişində, məsələn, Livan məsələsi idi. Dünənə qədər Livan məsələsi İran üçün heç vaxt bu qədər önəmli deyildi. Amma niyə birdən-birə önəmli oldu? Çünki İran həm də Fransanın sözünü deməyə başladı. Çünki Livan Fransa üçün də önəmlidir. Yəni bu dəqiqə Livanda baş verən hadisələr Fransa üçün o qədər önəmlidir ki, İran vasitəsilə onu saxlamağa çalışdı. Çünki İsrailə birbaşa hansısa bir təmas qura bilmir, təzyiq eləyə bilmir, əks təzyiq doğurur və İsrail çox kəskin cavab verir Avropa ölkələrinin istənilən birinə. Amma İran vasitəsilə bu təzyiqi yaratmaqla Livanda vəziyyəti düzəltməyə çalışır. Yəni o qədər laylar var ki, bu məsələnin üzərində. Ona görə də bunu çox bəsit şəkildə bəzən dünya mediasında da qalib kimdir sualı ətrafında müzakirələr gedir. Bəziləri öz dünya görüşünə görə İranı, bəziləri Amerikanı göstərir. Amma burada qalib və məğlub klassik anlamda əgər biz bunu müzakirə edəcəksə heç bir yerə çıxa bilməyəcəyik. İndi deyək, Hörmüzlə bağlı ortaq məxrəcə gəlindi, bu razılıq əldə olundu, hərçənd bu razılıq da əldə olunsa bir kövrək olacaq, 60 günlük bir nəzarət, sınaq müddəti də olmuş olacaq. Deyək ki, bundan da uğurlu keçdi. Artıq Hörmüz, yəni bir əsas tələb var idi, Hörmüz əvvəlki vəziyyətinə qayıtsın və yaxud da açıq olsun, ən azı neft qiymətləri aşağı düşsün deyə Amerikanın bir hədəf var idi, digər tərəfdən nüvə ilə bağlı, nüvə silahına sahib olmasın. Sizcə bu Hörmüz razılaşması Amerikanın digər hədəfinə nə qədər yaxınlaşdırır? Yaxınlaşdırır, yoxsa burada artıq İran da öz cəmiyyətinə göstərəcək ki, biz də geri addım atmadıq. Bu məsələdə də geri addım atmayacaq. Çətinləşdirmir bir növbəti addımı. Doğrudan da çox maraqlıdır. Burada əsas qalibiyyətin elan olunması qalibiyyətin özündən daha vacibdir. Yəni İran xalqı, İran hakimiyyəti də çalışır öz xalqına bu mesajları versin. Amerika Birləşmiş Ştatları da çalışır öz xalqına bu mesajları versin. 60 gün sözünü mən ilk oxuyanda ağlıma bilirsiniz nə gəldi? O gəldi ki, 60 gün müddətindən sonra nə olacaq? Amerikada seçkilər. Ara seçkilər. Nə lazımdır? Neftin qiyməti düşsün. Heç olmasa 60 dollara, 65 dollara qədər ensin. Və bu zaman orta statistik Amerika seçicisi üçün bu çox vacibdir. Yəni biz düşünürük ki, Amerika yarıya bölünüb, yarısı demokratdır, yarısı respublikaçıdır. Elə deyil. Yəni sadə insanlar var, adi insanlar var. Onlar günlük həyat tərzinə görə qərar verirlər. Bugün benzin bahadır, hakimiyyətdən narazı olur, onun rəqibinə səs verir. Görsə ki, benzin ucuzdur, deyir ki, belə də davam eləyək. Çünki Biden'ın dönəmində baha idi, indi o Trump'ın dönəmində ucuz oldu. Yəni bu 60 günlük həm də ona hesablanıb ki, Amerika Birləşmiş Ştatlarında seçkilərdən öncə inflyasiya aşağı düşsün, qiymətlər aşağı çəkilsin və bundan sonra bəlkə də yeni güclə bu müharibənin davam etməsində təəssüf ki, şahidi ola bilərik. Çünki elə problemlər var ki, onun da ən başlıcası elə sizin dediyiniz nüvə məsələsidir. Onun həlli mümkün deyil. Yəni danışıqlar yolu ilə həlli mümkün deyil. Məsələn, 6-lıq anlaşması olmuşdur. Obamanın dövründə 16-cı ildə 6-lıq anlaşması oldu. Bu nüvə proqramını bir dəfəlik həll etdimi? Yox. Hətta Rusiyanın müdaxiləsini artırdı, Buşer Atom Elektrik Stansiyası tikildi, hətta nüvənin zənginləşdirilməsi ilə bağlı yeni proqramlar oldu. İranda yox idi bu texnologiyalar. Hardan gəldi? Ya Çin verə bilərdi, ya Rusiya verə bilərdi. Niyə verirlər bu texnologiyaları? Niyə İranı gücləndirirlər? Çünki onlar üçün də İran bir proksi rolunu oynayır. İstənilən təzyiq kimi istifadə edirlər. Yəni bu nöqteyi nəzərdən ona görə bayaq dedim ki, bu çox laylı problemin həllində, bu nüvə məsələsinin necə həll olunacağı açığı heç kimdə belə deyək də açıq bir təsəvvür yoxdur və son zamanlar mənim düşüncəm ondan ibarətdir ki, Körfəz ölkələrinin bəziləri də nüvə proqramına başlamaqla bağlı qərarlar veriblər. Bu onu göstərir
göstərir ki, orada da bir prioritet yaratmaq istəyirlər. Yəni Hindistan-Pakistan modeli olacaq, çox güman. Hindistanla Pakistan niyə müharibə eləmir bu günə qədər? Döyüş oldu da. İkisində nüvə silahı var. Yəni bu bir-birlərini məhv eləyə bilərlər. Ona görə də hər hansı bir konflikt olursa 24 saata çözülür ən azından. İndi də eyni senari ola bilər ki, Körfəzdə tətbiq olunsun. Səudiyyənin də nüvə silahı olacaq, İranın da olacaq. O bir-birini. Çünki o məşhur fiziklərin belə bir açıqlaması olurdu ki, həmişə nüvə silahı sülh silahıdır. Yəni nüvə sülhü qorumaq üçün yaranmış silahdır. Bu müharibə silahı deyil, çünki dünya məhv olar. Düzdür, Amerika bunu göstərdi ki, çox da sülh silahı deyil. Yaponiya yapdığı bombaları deyirsinizsə, o da Amerikanların da yanaşması budur ki, əksinə 2-ci Dünya müharibəsində 2 atom bombası saxladı, onun dayandırılmasını. Siz bir ifadə işlətdiniz, yəni 60 günlük müddətə baxdınız, dediniz, yəni bu seçki ilə əlaqələndirdiniz, amma bir məsələ də var. Yəni bir neçə gün əvvəl mediada məlumatlar paylaşılır. Təbii ki, bunun artıq reallıq payı var, yoxmu sorğulanmalıdır ki, Birləşmiş Ştatların bölgəyə gətirdiyi uzaq mənzilli raketlərin sayında artıq tükənmişliklər var. Çünki yəni doğru strategiyanı işlədə bilmədi. Ola bilərmi həm də Amerika bunu da göz qabağında saxlayaraq müharibəni davam etdirmək potensialı aşağı olduğu üçün belə bir Xəzət buna çox kəskin reaksiya verdi, bilirsiniz, Amerikan Müdafiə Naziri və bunu fake news adlandırdı, fake xəbər həmişəki kimi adlandırdı. Burada bir həqiqət payı ola bilər, amma bir şey də dəqiq bilinməlidir də. Amerika Birləşmiş Ştatlarının dünyada 2200-ə yaxın hərbi bazası var. Dünyanın müxtəlif yerlərində, o cümlədən Amerika Birləşmiş Ştatlarında. Məsələn, yaxın şərqdəki və uzaq şərqdəki, Alyaskadakı və yaxud da Havay adalarındakı bazalarından raketlər həmişə olub və bugün də var. Yəni orada doktrina bundan ibarətdir. Yəni onun protokolu bundan ibarətdir ki, hər an lazım ola bilər. Yəni əgər belə çox lazım, çox vacib lazım olsaydı, dünyanın hər yerindən minlərlə raketi yenə yığa bilərdi. Öz raketlərini yığa bilərdi. Məsələn, Patriotlarla bağlı deyirlər ki, Ukraynaya niyə vermirik? Çünki özümüzdə azdır, tükənmək üzrədir. Amma məlum olur ki, 10.000 Patriot raketinin ehtiyatı var. Sadəcə bunlar uzaq şərqdədirlər, Havay adalarındadılar, Çinin qarşısını kəsmək üçün və yaxud da Rusiyadan Alyaskaya gələ biləcək təhlükələrin qarşısını kəsmək üçün orada istifadə olunur və daim orada saxlanılır. Protokol bundan ibarətdir. Yəni, istəsəydilər və Trumpın da yeri gəlmişkən Konqresdən, Senatdan icazə almadan o silahdan istifadə etmək hüququ var. Əgər tək problem bu olsaydı, oradakı raketləri yığıb gətirib yenidən istifadə edə bilərdilər. Məncə tək problem bu deyil. Amerika Birləşmiş Ştatlarının istəyi budur ki, bu problemi düzdür, qalibiyyətlə bitirdiyini elan etsin, seçkilərə getsin, ara seçkilərdə olsun, dünyada belə deyək, logistik xətlərə nəzarət mexanizminin təsis olunduğunu sübut eləsin, amma həm də bu problemin belə isti vəziyyətdə qalmasını təmin etsin. Yəni, bugün mən elə düşünürəm, şəxsən ola bilər yanılır, amma mənim düşüncəm ondan ibarətdir ki, Amerika bu problemin həllini istəmir. Daim bu problemin qalmasını. Təkcə Amerika mı istəmir, yoxsa məsələn İran da arxasında dayanan, Rusiya da istəmir, Çin də istəmir. Tamamilə haqlısınız. Hazırda yəni Rusiya görür ki, Amerikanın diqqəti buradadır. Əlbəttə. Məsələn, Patriotlar vermədi Ukraynaya, səbəb bunu göstərdi. Əlbəttə, yəni Çinin də, Rusiyanın da, o bayaq dediyim o laylarda hərənin öz rolu var, öz mənfəəti var. Bu nöqteyi nəzərdən İran təəssüf ki, belə deyim də, İran rəhbərliyi bir şey anlamalıdır. Bu sistemlə iqtisadi problemləri həll etmək olmaz. İndi onlara da sərf edir müharibə təhlükəsi, çünki iqtisadi problemlərdən daxildə danışan yoxdur. Hamı müharibəyə köklənib, hamı təcavüzə köklənib, hətta hökumətdən, hakimiyyətdən xoşu gəlməyənlər belə ölkəyə təcavüz var deyə susub oturublar və yaxud da dəstək göstərirlər. Dekabr etirazları ən azından bərpa olunmur. Tamamilə doğrudur. Amma bu da təhlükədir də İran üçün. İndi birdən bitdi. Doğrudan da sülh bağlandı. Hər şey güllük, gülistanlıq oldu. O suallar yaranacaq axı. İnsanlar o sualları verəcək ki, niyə bizim milli valyutamız dəyərdən düşür? Niyə inflyasiya 800%, 600%-ə qədər artır bəzi məhsullar növləri üzrə? Niyə bu qədər problem var, işsizlik var? 1 milyon yeni işsizlik yaranıb İranda son aylarda, son bir ildə təqribən. Yəni bu nöqteyi nəzərdən bu sualların yaranması İran hökuməti üçün də, hakimiyyəti üçün də problemdir. Və hətta bugün də ən böyük problemlərdən biri odur ki, İranda kimin son qərar verəcəyi və necə qərar verəcəyi hələ də bəlli deyil. Bu məsələnin üstünə gəlmək istəyirəm. Yəni artıq bu müharibədən kim qalib çıxdı, bunu müəyyən etmək bir qədər çətindir. Hazırki vəziyyətə baxdıqda yenə də sual verilir. Niyə başladı bu müharibə? Yəni fevralın 28-dən əvvəlki dönəmlə nə fərqlidir? Yəni nüvə silahından imtina olunmadı. Hörmüz də zaten yəni fevralın 28-dən əvvəlki vəziyyətə qayıtmadı. Daha çox itirildi ki, nəyə ki qazanıldı. Reallıq budur. Maraqlı versiya eşitmək istəyirsinizsə, belə maraqlı versiyalardan biri budur ki, İranda baş verən etirazlar rejimi çöktürə bilərdi.
rejimin çöktürülməsi sərf Ona görə eləmirdi az əvvəl deyə müharibə başladı ki, Amerikaya sərf eləmirdi. bəli, sərf eləmirdi deyə o müharibə başladı ki, bu çöküş dayansın. Hətta indi O zaman arxivlər niyə də Xamenei hədəf seçildi? çünki Yəni, əgər elə bir hədəf yox idi. yeni bir hakimiyyətlə daha tez anlaşa biləcəklərini düşünürlər və bu da Yeni hakimiyyətdə hədəflədikləri daha çox hazırki prezidentlə işləmək istəyirdi, Bəli. yoxsa düşünürdülər Xameneini sıradan çıxardıqdan sonra, öldürdükdən sonra idarəetmə forması mı dəyişəcək? ola bilərdi ki, orada düşünürdülər ki, prezidentin daha da güclənməsinə səbəb olacaq. Amma hələlik əks effekt verir. Amma burada bir maraqlı detal da var. Yenə təkrarlayım, Amerikanın o beyin mərkəzləri, strategiləri uzun müddətli hesablamağı sevirlər. Və orada görüşlərdə də biz bunu hiss eləyirdik, illərdir bir neçə görüşlərdə iştirak edən şəxs kimi. Nədir məsələdə? Məsələn, Xomeinin oğlunun belə hakimiyyətə gəlməsi İranda o qədər də xoş qarşılanmır. Elitanın içində, o dini elitanın içində. Çünki ali dini rəhbər çox böyük funksiyadır. Çox böyük nüfus var. Ona əziyyət çəkib gəlib çatmalısan. Bax, bu da Amerikanların bəlkə də hesablamalarından biri idi ki, bax, bu aradan qalxmadı. Çünki çox nüfuzluydu, Allah rəhmət eləsin, çox böyük nüfuza malik idi. O nüfuzu oğlunda olmayacaq. Olmayacaqsa elit arasında parçalanmalar olacaq. Və hardasa buna nail olublar. Bugün elitanın içində bir vahidlik... Parçalanma var yəni. Əlbəttə. Yəni, bu nöqteyi nəzərdən Amerikanın atdığı addımların çox sinikdir, həddindən artıq sinik addımlar. Sizcə Amerika doğrudan da mı plana uyğun gedir, yoxsa Amerika artıq bir yerdən sonra istədiyi reallaşmadığı üçün plansız şəkildə bu addımları Ya, improvizasiya həmişə var. Çünki sanki ortada görünən odur ki, Amerikanın bir planı yoxdur. İdarə Yəni, olmaq İranda xaos. nəyə nail olmaq istəyir Əlbəttə, deyə. idarə olunan xaos teoriyasını götürsək, hələ ki Amerikaya sərf edir. Doğrudan sərf edir. Yəni, nə itirib ki Amerika Birləşmişdir? Trump Nə qazandı ki? Qazandığı çox şeydir. Mən sizə deyim, Avropa bazarını tamamilə ələ keçirdi. 5,2 milyon barel ortalama neft satır Avropaya. Halbuki dünyana qədər belə bir şey yox idi. Avropa bazarına qaz satışını təqribən 2 dəfə artırıb və çox baha qiymətə satır. 560-580 dollar idi ortalama qiyməti, indi 800 dollara çatıb. Yəni, Avropanı özündən asılı vəziyyətə saldı enerji daşıyıcılar. Hətta Çinə belə neft satmağa başladı. Venezuelanı nəzarətə götürdü və artıq OPEC plus anlaşmasına daxil olan ölkələr neft bazarına diktə eləyə bilmirlər. Birləşmiş Ərəb Əmirliyi ümumiyyətlə çıxdı prosesdən və Amerika Birləşmiş Ştatları gündə 14,8 milyon barel təqribən neft hasil edir. Venezuela pikə çatsa 6 milyonda bunlar olacaq, 20 milyon artıq olur. Dünya neft istehlakının 5də biri eləyir bu. Yəni 5də birinə sən nəzarət eləyirsənsə, deməli dünyadan neft qiymətlərinə də nəzarət eləyəcəksən. Bu bir. İkincisi, logistikaya nəzarət edirsən, Hörmüz boğazında istəyən də gərginliyi artırırsan, neft 100 dollar olur. İstəyən də gərginliyi azaldırsan, neft 70 dollar olur. Yəni, bu nöqteyi nəzərdən Amerikanın strateji məqsədlərinə çatır. Bəli, Trumpın dili, üslubu, açıqlamaları insanda çox ciddi suallar yaradır. Təkcə suallar yaratmır. İran cəmiyyətində artıq etibarsız kimi təqdim olunur ki, artıq real qəbul edilmir onun təklifləri. Amma Amerikanı çox da maraqlandırmır İran xalqı onun haqqında nə düşünür. Nə Trump'ı maraqlandırır, nə Amerikanın elitasını maraqlandırır. Öz maraqları çərçivəsində addım-addım gedirlər. Yenə təkrarlayıram, bu o demək deyil ki, Amerika hər şeyi düz eləyir. Xeyr, çox böyük problemlərlə özləşir, çox böyük səhvlər də elədi, çox böyük müharibə cinayətləri də oldu həmin bölgələrdə, yəqin ki, tarixdə bu araşdırılacaq. Amma bu o demək deyil ki, çox sinik hərəkət eləyir, amma bu o demək deyil ki, öz maraqlarından kənar hərəkət eləyir. Bilirsiniz, bizim dünyanın da bir yenidən baxmaq lazımdır dünyadakı proseslərə. Mən ən çox, məsələn, dünya mediasında, klassik mediada oxuduğumuz məsələlərdən biri budur ki, Amerika öz maraqları çərçivəsində davranır. Amerika öz maraqları çərçivəsində davranacaq. Bizim hamımızın dünyanın maraqlarını tapdalayacaq. Biz bunu anlamalıyıq. Öz maraqları çərçivəsində davranan bir Amerika Birləşmiş Ştatları var. Bu nonsensdir ki, bizim maraqlarımızdan davransın. Yəni biz deyəndə mən Azərbaycanı nəzərdə tutmuram, bütün dünyanı nəzərdə tuturam. O zaman NATO ölkələri haqlı olaraq qoşulmadı ki? Əlbəttə, onların da öz haqlı cəhəti var. Amma bunun da Amerikanın da haqlı cəhəti odur ki, yaxşı qoşulmadın, lap yaxşı. Amma mən səni qorumaq üçün 26 trilyon dollar xərcləmişəm 45-ci ildən bugün. İndi xərcləmirəm. Bəs Amerika İsrailin necə maraqları çərçivəsindən qeyd elədiniz? Bu müharibə İsrailin maraqları çərçivəsindən də başladı, amma bugün İsrailin istədiyi nöqtədə deyil. Əlbəttə. İsrail də uzanlar siyasındadır açıq. Maraqları nöqteyi nəzərindən. Yəni, belə deyim də, İsrailin təhlükəsizliyi bu müharibədən sonra artmadı. Əksinə, daha da azaldı. Hətta bəzi... Əslində, İsrailin gücü bir xof olaraq... Bəli, mif olaraq da, bəli, o dəmir qübbə məsələsi və s. İsrail ilə Amerika Birləşmiş Ştatlarının bir yerə qədər, bəli, maraqları üst-üstə düşür.
Amma bir yerdən sonra çox ciddi şəkildə maraqların belə toqquşmasının hətta şahidi oluruq və zaman-zaman dünya mediasında çox sərt tonlarla Trumpın Netanyahu ilə danışdığını, mesajlar verdiyini biz zaman-zaman görürük. Məsələn, İsrail amma buna cavab vermir. Məsələn, Trumpın özü, heç bu mediada da yox idi, özü demişdi müsahibələrin birində ki, o İsraildə bilirlər ki, orada oranın yiyəsi kimdir? Yəni, mən deyən olacaq. Yəni, məsələn, İsrail buna cavab vermədi. Bu nöqteyi nəzərdən asıllıqlar həddindən artıq çoxdur. Təbii ki, İsrailin təhlükəsizliyi, büdcəsi, hərbi avadanlıqları hamısı Amerikadan çox asılıdır. Amma İsrailin də öz maraqları var. Lobbisinin də yəni bəllidir ki, orada da bilirsiniz, dünya əvvəlki 10 illik, 15 illik, 20 illik bundan öncəki dünya deyil. Orada əvvəllər lobbi fəaliyyəti çox ciddi qiymətləndirir. Sosial şəbəkələr o lobbi fəaliyyətinin bir çoxunu əvəz edir. Mamdani effekti oldu. New York kimi bir şəhərdə kapitalizmin beşiyində sosialist, hətta kommunist bir mer seçildi. Yəni bu nəyin hesabına oldu? Sosial şəbəkələrin hesabına oldu en azından. Yəni orada təbii ki, lobbiçilik olsaydı, tək lobbiçilik məsələsi olsaydı, onun seçilməsi sıfıra bərabər idi. Yəni o New York'un belə deyək, ağsaqqalları qoymazdı ki, o seçilsin. Amma sosial şəbəkə effekti gətirdi, o vəziyyətə çıxartdı. Yəni bu nöqteyi nəzərdən əvvəlki o lobbi institutlarının gücü də əvvəlki qaydada deyil. Artıq yavaş-yavaş o güc də, o cəmiyyətdən gələn təpkilərdə, cəmiyyətdən gələn sosial şəbəkələrin verdiyi dalğalarla onlar da azalır. Məsələn, Fələstinə dəstək aksiyaları Amerikada həddindən artıq çox oldu. Heç kim gözləmirdi bunu. Bugün Avropada Fələstinə dəstək yürüşləri keçirilir. 100 minlərlə insan qatılır buna. 10 il bundan qabaq biz bunu təsəvvür belə edə bilməzdik. Yəni, dünyanın da bu dəyişdiyini nəzərə alaraq, İsrailin də təbii ki, bu dəyişən dünyada Amerikasız heç nəyə nail ola bilməyəcəyini bilərək, belə deyim də, dişini qıcıyaraq Amerikanın bir çox məsələlərdə razılaşmaq məcburiyyətində qalır. Təşəkkür edirəm Natiq bəy, dəyərli söhbətiniz üçün, fikirləriniz üçün.